Əzizlərim, bəzi incə məqamlara da aydınlıq gətirmək istəyirəm. Yadınızdan çıxarmırsınız ki, bəzən elə şəkilçilər var ki, iki şəkilçi bir hecanın tərkibində olur. Müəllimlər o zaman qarışdırırlar, abituriyentlər qarışdırırlar, bilmirlər ki, onları həmin şəkilçiləri bir götürsünlər, yoxsa fərqləndirsinlər. Bunlar əsasən, demirəm, həmişə, əsasən 5 şəkilçidir, yəni tez-tez rastlaşdığımız lan şəkilçisidir. Əgər mən desəm qanadlanmaq, gəlin ona birinci lanı artıraq, qanadlamaq sözü varmı? Yoxdur. Qanadlanmaq sözü varmı? Bəli. Demək, lan anlayını ayıra bilmədim, lan bir şəkilçidir, bir götürəcəm. Yəhərlənmək sözünə baxaq. Sözün kökü nədir? Yəhər, ona bir lə artıram. Yəhərləmək var, yəhərlənmək var. Demək, lə ilə nını ayıra bildim, iki ayrı-ayrıqda iki leksik şəkilçi. Laşləşə baxaq. Gözəl sözün kökü, gözəlləmək sözü yoxdur. Gözəlləşmək, ləş bir leksik şəkilçi. Sözün kökü qucaq, qucaqlamaq bir şəkilçi. Qucaqlaşmaq da bir söz. Demək, burada layla şını ayıra bilirəm. Bu da iki ayrı-ayrıqda şəkilçi. Aydın oldu da, yəni biz lan, laş görəndə baxacaq. Onları onlayla nını ayrı-ayrıqda ayıra bilirəmmi? Yoxsa mütləq bir deməliyə, məsələn, alovlanmaq sözünü, salamlaşmaq sözünü. Alovlamaq sözü yoxdur. O söz alovlanmaqdır. Demək, lan bir dənə leksik şəkilçi götürəcəm. Və yaxud da başqa birinə baxaq. Salamlaşmaq sözünə. Salamlamaq sözü varmı? Qonaqları salamlamaq. Bəli, var. Salamlaşmaq sözü də var. Demək, layla şını ayıracam. Yəni, görün, yəni onu ayırmaq mümkünsə ayırırıq. Ancaq indi mənə deyəcəksiniz ki, mən bu həmişə belə olur. 4 dənə, 5 dənə söz var ki, onlarda belə olmur. Məsələn, ayaqlaşmaq sözünü. Deyəcəksiniz ki, mənim axı ayaqlamaq sözü də var, ayaqlaşmaq sözü də var. Siz niyə görə layla şını ayırmamısınız? Ona görə ayırmamışam ki, ayaqlamaq nə deməkdir? Tapdalamaq, ayaqlaşmaq nə deməkdir? Uyğunlaşmaq. Onların arasında məna əlaqəsi varmı? Yox. Ona görə də mən laşı bir leksik şəkilçi kimi götürmüşəm. Başqa birinə baxaq. Qabaqlaşmaq sözünə. Təsəvvür edin ki, bu Mişadır. Mişa burada dayanıb. Mən indi onu qabaqlayıram. Gördünüz, qabaqladım, önünə keçdim. Qabaqlaşmaq isə, bax, qabaqlaşmaq, üz-üzə gəlməkdir. İndi mənə deyin görüm, önünə keçməklə üz-üzə gəlmək arasında məna əlaqəsi varmı? Yoxdur. Ona görə məna əlaqəsi olmadığına görə mən orada laşı bir götürəcəm. Üzləşmək sözünə baxaq. Sözün kökü üz. Üzləmək nə deməkdir? Yəni, üz keçirtmək. Üzləşmək nə deməkdir? Yenə bax, üzləşmək. Üzə gəlmək. Kitaba üz keçirməklə üzləşmək arasında nə əlaqə var? Heç bir əlaqə yoxdur. Ona görə də mən orada ləşi bir götürəcəm. Daşlaşmaq sözü də var. Daşlaşmaq sözündə cümləyə baxacaqsınız. Ola bilər desin ki, uşaqlar bir-birini daşladılar o mənada. Uşaqlar daşlaşdılar desin. Uşaqlar bir-birini daşlaya bilərlər də daşlamaq. Demək, orada la ayrıca şəkilçi. Daşlaşmaq qarşılıq bir gəl növün şəkilçisi kimi ayrıca bir şəkilçi. Amma indi başqa bir cür deyim. Sement daşlaşdı. Daşlamaq sözü ilə məna əlaqəsi varmı? Yəni, sement bir-birinə daş atası deyil ki. Oradakı daşlaşmaqdır. Yəni, daşa çevrildi. Laşı bir götürürəm. Həkim baba daşlaşdı. Cadunun təsirindən həkim baba daşlaşdı. Orada laşı bir götürürəm. Çünki həkim baba gedib kimlənsə daşlaşmayıb ki. Daşa çevrilib. O mənada laşı bir götürürəm. Bu oldu bu incə məqamlar. Keçək qalan 3 bir hecanın tərkibində gələn şəkilçilərə dım şəkilçisidir. Mən həmişə deyirəm ki, yadınızda saxlayırsınız. Dım dim dum dum. Dım dim dum dum. Dık dik dık dük. Belə şəkilçi olmur. Olmur. Ona görə də siz dımla dığı tərkibinə görə fərqi təhlil edəcəksiniz. Nə cür? Sözün kökü nə olursa olsun, o heç. Məsələn, oxudum, yaxud da ki, aldım, d keçmiş zaman, m, mən aldım, m şəxs sonluğu. Dığa baxaq, aldıq, aldı, nə etdi keçmiş zaman, aldıq, biz aldıq, q şəxs sonluğu. Mır, yadınıza saxlayırsınız,
Mır, mir, mur, mür şəkilçisi yoxdur. Yadından çıxmaz da yəqin ki bu. M, inkar. Ir, indiki zaman. Bir də yadda saxlayırsınız, maz şəkilçisi yoxdur. Onu unutmuşam, maz. Maz, ayaqqabı mazı ola bilər, amma maz şəkilçi yoxdur. Və sonra biz necə götürəcəyik? Əslində, məsələn, oxumaz. M orada inkardır. İnkar. Oxumaz sözünü, təsdiqini deyin görüm. Oxuyar. Oxuyar, ar, ər, qeyri-qəti gələcək zaman. Oxumaz da həmin o qeyri-qəti gələcək zaman inkarı da rızıya çevrilib. Qeyri-qəti gələcək. Qeyri-qəti yaddan çıxarmırıq ki, qeyri-qəti gələcək zaman ar, əri, indiki zamanın ır, ir, uru ilə qarışdırmayın. Bəzən uşaqlar sinifdə deyir, müəllim, müəllim, çıxım gələrəm də müəllim, gələrəm, ay müəllim, su içim gələrəm. O gələrəm ar, ərdir, qeyri-qəti gələcək zaman, o yəni getdi su içməyə, gələ də bilər, gəlməyə də bilər. Yalan danışmış olmayacaq. Bax belə, sağ olun.